Konqonun ədliyyə naziri Konstant Mutambanın bədənində zəhər aşkarlanıb. Bu barədə Aktualit portalı məmurun yaxınlarına istinadən məlumat yayıb. Nəticələr şənbə günü gəlib, test müsbət çıxıb. Nazir özünə qulluq etmək üçün ciddi tədbirlər görmək niyyətindədir, deyə məlumatda deyilir. Qeyd olunur ki, siyasətçinin ofisində müxtəlif yerlərə səpələnmiş ağ toz və şübhəli maye aşkar edilib.